Xırdalan şəhər vermiş dəhşətli yanğının təfərrüatı məlum olub. Reportun məlumatına görə Gənclər Şəhərci yaşayış kompleksi blok 76 ev 11 ünvanında çarpayda yanmış kişi meydana aşkarlanıb. Abşeron rayon polis idarəsinin cinayət axtarış şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbiri zamanı müəyyən olunub ki, yanğın zamanı dünyasını dəyişən Şıx Məmmədov Namiq Kamaloğlunun sifət nahiyəsində sınıq xəsarətləri var. Araşdırmalarla bu hadisəni mərhumun qardaşı oğlu 96-cı il təvəllüdlü Şıx Məmmədov Məzahir Ehtiram oğlunun törətdiyi və izi itirmə məqsədi ilə mənzilə od vurduğu məlum olub. Hadisəni törədən şəxs yaşadığı Sumqayıt şəhər 17-ci mikrorayon ev 18 mənzil 38-də saxlanılaraq Abşeron rayon polis idarəsinə gətirilib. Şıx Məmmədov dəhşətli cinayəti spirtli içki qəbul etdikdən sonra törətdiyini etiraf edib. Faktla bağlı Abşeron rayon prokurorluğunda cinayət işi açılıb. Araşdırmalar davam etdirilir. Cinayətin üstü mərhumun 4-cü mərtəbədə tapılan mobil telefonu vasitəsilə açılıb.